Oruçluk bayramında oruç tutanlara, iftar açanlara müraciət edirəm. Oruçluq bayramı günü 10 manatdan əti verirəm. Sən kampaniyanın qabaqdan nə qədər? Bu 25-ə. 2500. Bu nə qədər əti olurdu? 300 kiloq. Ay maşallah. Bu 2200-ə. Maşallah. Siment aldı da. Bu nə qədər süd verir? Maşallah. Bu nə cinsidir belə? Şabalı sortu, bu da 18 litr. Şabalı sortu, 18 litr. Maşallah. Yanı balalıdır. Gözəldən. Neçədir daha bu yanı balalı? 2800 manata. Qırmızı. Maşallah. 14 litr südü var. Bunlar cins olaraq nə gedir? Qardaş, bu dönmədir. Dönmə, yəni qarışıq cinsdən belədir. Yəni yerli cinsindən gəlməz görüntüdür. Simental sortdur. Bu da qaralalardan. Neçədir qardaş? 20 litr var. 20 litr süd verir. Balası var da bu. Balası var. Ayırmış ama balası. Ayırmış ha. Balanın ayranda çox süd verir. Yəni necə? Bəli, çox. 20 litr. Neçə deyirsən bunu belə? Simental nədir? 20 litr süd var. Abşeron rayonunun Qobu qəsəbəsi. Qobu qəsəbəsidən. Ha burdan Çamala da salam deyirik. Çamal var. Tanıyırsan sən yaşlı olur. Çamal. Tanıyıram. Tanıdı. Bütün Qobu əhlinə buradan aqrom salam. Ha biz də Çamala salam deyirik, Qobullara da salam deyirik. Sağ. Salam hörmətli izləyicilər. Bu gün Maştağı mal bazarında sizləri salamlayırıq. Sizlər üçün çəkilişlər eləmişik. Videonun sona qədər izləyin. Əlimizdən gəldiyi qədər. Yəni çəkilişi uzun müddətli tutmuşuq ki yani sizler qiymətlər ilə xəbərdar olun, məqsədimiz odur. Sizler de bizlərə dəstək üçün videonu bəyənərək dəstək ola bilərsiniz. Burada bir 30 saniyəli, 20 saniyəli bir reklam eləyəcəyik. Bəzi qardaşlar var bu YouTube-u çəkəndə bizə deyir ki, sənin başqa işin yoxdur, özəl bir iş tap neynə. Mən 13 il işlədiyim bir şirkət vardı. Hal-hazırda da işləyirəm o şirkətdə. İndi həmin məhsulları sizlərə təqdim eləyəcəm. İstəyənlər bu məhsullardan əldə eləmək üçün bizlərlə əlaqə saxlayalım. Baxın, əlaqə saxlayarsınız. Baxın, hal-hazırda gördüyünüz şkaplovkalar, alçılar satılır. Cipsdir, nur cipsidir, kəpəz şkap alçıdır, nur alçıdır, ekonomik astardır, matalarımız da vardı. Baxın, istəyənlər əlaqə saxlasınlar. Hal-hazırda nömrə, gördüyünüz nömrə də özümündür. İstəyənlər əlaqə saxlasınlar. Bakı daxili çatdırılma da pulsuzdur. Malın da keyfiyyətinə zamanət verilir. İstəyənlər əlaqə saxlasınlar, dastavka da pulsuzdur. Bakı daxili bütün hər yerinə də göndərə bilirik. Çəkirik sizlər üçün nə qiymətləri soruşaq. Siz də videonu bəyənərək, hələ də kanalımıza abunə olmamışsa abunə olaraq bizlərə dəstək ola bilirsiniz. Bugün Kərim dayın yanından başlayırıq çəkiliş eləməyə. Kərim da, biraz çəkil buyurun. Nə var, nə yox, keyfin alın ətərdir. Sağ ol, valla, Allah sənə tanıma dəymiş. Sağ ol, Allah köməyə. Qiymətdə tanış elə də bizə ilə. Münasib qiymət, qəşək 13-ə. 13-ə. Bu neçə kilo ət olur çərimçi? Onun 150 kilo. 150 kilo. Aha, bu birisi, bu qaranın? Bunlar da bu qara danalardır, erkək. Aha, erkək. Buzovna daş bazarında kəsirəm, burada satıram. Buzovna daş bazarında da kəsir. Yeri uğradı da qəsəbə. Vətəndaşlar görsün, xalqımız, elimiz, kişi kimi, seyir, peyğəmbər, Allahın izni ilə belə erkək danalar kəsirəm. Bu daha 11-ə verirəm. İndi də bu danaları inşallah orucluq bayramı məndən ət alanlar gedib bu dərədə orada burada alana verməyəcəm. 10 manatdan orucluq bayramında əti verəcəm, amma gəlsin. Kişi kimi bir dəfə də dedim o 9-a bayramda. Aha. Dedilər zəng elədi, seyir. Deyibsən, gəlir, öbürdən verməzsən, ha, reklamlı dedim yox. Bayramda gəldirə 9 əti verir. 9 manatda. Dedim, orucluq bayramı da, oruç tutanlara, iftar açanlara müraciət edirəm. Orucluq bayramı günü 10 manatdan əti verir. Sən kampaniyanın qabaqdan deyərsən də. Ha, bunlar neçədir? Ha, bunlar 10-50-yə. Belə erkək danalar kəsəcəm. 10 manatdan verəcəm. 10 manatdan. Bayrama Allahın izni ilə ehsanat kimi. Yəni heç tərəzilər də düz, o birisi qəssəblər potaq kəsir, gömüş kəsir, inək kəsir,
qatır, mən qatmıram. Ham bağlayıram budan anda. Sən ünvanı dəqiq de də o. Ünvanı Buzovna daş bazarı. Buzovna daş bazarı. Sonra Razində. Razində də vardı. Razində də var. Buzovnada da daş bazarı nömrəmiz var. Kimə ət lazım olsa zəng eləsin, gəlsin, verim gözünün qabağında təmiz çiçək kimi. Hamı deyir ki, şeydi indi biz ət yox. İndi necə ağzımızın dadını bilmirik. Təmiz təbiət qarı olur. Çoxu gəlib deyir, ailəsi ilə gəlir qadın. Bu qara da almayam. Ha qara göy. Biz Bakı malı kəsmir 300 kilo, 400 kilo. Çöldə otdan heyvanatı datdı olar da. Datdı danalar kəsirəm, budur gül kimi. Allah elimizə, xalqımıza bərəkət versin. Müharibəsiz, bu xalqımız hamısı bəladan uzaq olsun. Amin inşallah. Bayramı demişəm, deyirəm də Allah oruç tutanların orucunu qəbul eləsin, namazını qəbul eləsin. Gəlsin 10 manatdan verəcəm. 10 manatdan. Hatta bu bizlər neçə olar? Bu 950-yə. 950 manata bax. Bax da danalarıma bax qardaş. Allahla bunu kəsirəm bax. Çavan danalarda. Daş bazarı telefon nömrəm də 935 37 08 051 055 07 070. Hamısı da sandadır maşallah. Bu bizlər də sənçilərdir. Ha, bunlar da dişi danalar. Bunlar da dişi dana, dişi düyə. Bunlar neçədir da? 10.000 manata. Bunlar 1000 manat. 1100 manat. 1100 manata. Balacalarda 800-700 ə bax 800-700 manata. Saxlanmışdı. Sabah xeyir. Bax. Kərim kişinin də nömrəsini qoyduq. Allah köməyin olsun Kərim də. Allah xalqımızı qorusun bu Ramazan ayı. Allah cənab prezidentimizin canını sağ eləsin. Bütün Azərbaycan xalqına. Allah köməyin olsun. Sağ ol, çox sağ ol. Demişəm gəlsin ünvanda Buzovna daş bazarı 10 manatdan verəcəm. Bu inəklər harda saxlayırsan? İnəklər harda olur? Binə qəsəbəsində. Savxoz binədə? Hə, fermamda var. Fermada var. Onunla yük maşınım da var, yükə də gedirəm. Çatdıra da bilirsiniz də? Gedirəm, hə. Çatdıra da bilirsiniz də? Yəni bir inək alan apab çatdıra bilirsiniz. Bilərim yadım var, duyursunuz. Yox, qapısına, yəni inək alanın qapısına. Hə, bazar olsun da, sağ ol. Binədə uğraşın. Sağ ol, sağ ol. Neçədir bu danalar? Bu 1400. 1400 manatdır. Bunun nə qədər əti olar? Hə? O birisilər də sənçilərdir. O birisilər neçədir? 1100 manata. Ve çok olur sende danalar varında ya. Üstüne nömrədə də istəyən əlaqə saxlayır var sənin. 055 051 aha. 332 78 54. 54. Bazar olsun qardaş. Ha, neçə adı bu dana? Dananı veririk 2100-ə. 2100-ə. Nə qədər əti olar bunun belə? 230-220. Varındır belə ya elə bir dənədir? Yox, varındır. Satmışam deyim. İstən nömrədir də istənlər. Yox, mənə vardı satmışam. Oy, maşallah. Deyirsən nömrə? 050. 268. 65-60. 65-60, hə. Bazar olsun, qədər. Sağ ol, sağ ol. Maşallah, bugünkü tərsimizdən varır. Neçədir qardaş bunlar? Mən 23-dən deyirəm, 25-dən. 23-dən. Ha, bu birisi böyüklər. Nədir? Bu 25-ə. 2500. Bunun nə qədər əti olur? 300 kilo. 300 kilo. Ay, maşallah. Bu birisi ondan biraz zəifdir. Bu neçə? Biraz zəifdir. Deyirəm 22. 2200-ə. Bu birisilər qaralar. 2-yə deyirəm, bu da 22. 22-yə. Maşallah olsun. Çox qəşəngdir. Bazar olsun, qardaş. Qardaş, pastanın elə burada olur. Bazarı bilənlər bilir. Elə orta sıradadır tam. Hə, bazar olsun, qardaş. Maşallah olsun. Bu ikisi. Əladlar. Neçə adı bunlar belə? 1050-yə. 1050. O birisi balaca. 650. 650. Yerli cinsdir də bunlar, hə? Bunlar yerli cinslərdir. Yerli cinslərdir. Hə, düyədir. O birisi də düyədir. Hə. Siz də düyədir. Nömrəm varsa de də istəyənlər əlaqə saxla. 050 445 82 42. Ünvan hardadır? Balaxan Artem yolu. Balaxan Artem yolu. Bazar olsun hadi. Çox sağ olun. Qiyməti yoxdur. Qiymətdir qardaş. 1050 ilə verirəm. Böyüklər 1050-dir, hə? Bunlar 1050 manat. Balaca? Balaca 550 manat.
550 manata. Maşallah. Danadır da bunun öyle demək olar ki çoxsa. Nömrə deyirsən qardaş. Nömrə 491. 491 70-dən. 70-in aha. 55. 55 87. 87. Bazar olsun qardaş. Ünvan hardadır? Ünvan Qaradağda. Qaradağda. Bazar olsun qardaş. Sağ. Burada da var danalar ama sahibi yoktu. 2200'e. Maşallah. Siment aldı da. Bu ne kadar süt verir? 30 litre. Sağ ol. Dayı neçiyə adı bu? Yanı balalı. Anabala 2200. Anabala 2200 manat. Da bunlar nə qədər süd verirlər? 18 litr. 18 litr də süd verir. O birisilər də sindi. O birisi də verir. O birisi məki satır. O da sindi. Onu da göstərək üçün görsünlər elə inəklər də var da yani. Göstər. Qardaşın nömrəyə də verərsən də sən elə qoyarsan bura. Maşallah. Bu nə cinsidir belə? Bu da şabalı sortu. Bu da 18 litr. Şabalı sortu. 18 litr. Ana. Maşallah. Yanı balalıdır. 18 litr. Bax, obçular da sindi. O da 18 litr. Bu ikisidir belə. Bu ikisidir qardaşın. Nömrəyə deyirsən qardaş. İstəyənlər alır. 050. 379. 379. 2839. 2839. Bunu neçəyə satdın bəs? Onu satdım. Hal-hazırda 2100 manat. 2100 manat. Maşallah. Bazar olsun qardaş. Gözəldən. Neçədir daha bu yanı balalı? 2800 manat. Ta nə qədər süd verir bunlar? 18 litr. Dişi balası var. Bunların neçənci qarnıdır? 12-ci qarnı. 2-ci qarnıdır. Bu daim bu tərəfdə də var. Onu da göstərək. Balası yoxdur bunun. Var, yekə balası var. Balasını da göstərim sizlərə. Nə, balası erkəkdir, dişi də. Erkək balası var. Bunun neçənci qarnıdır? 3-cü qarnı. 3-cü qarnı. 19 litr süd verir. Maşallah olsun. O birisi də sindi ya. Yox. Daha nömrə deyə bilərsən, istəyənlərə ləqə saxlasınlar. Deyin. 051 351 363 051 oldu da. Hə. 363 1117. O istəyənlər daha ilə əlaqə saxla. Daha ünvan hardadır sizdə? Yox, harda? Başqında qalmasın. Məhəmmədədə də belə deyək də. İstəyənlər daha ilə əlaqə saxlasınlar. Sağ olun. Sağ olan inək. Bazar olsun da. Çox sağ olun. Burada da yanı bala. Kimin idi bu? Yoxdur sahibi, burada da. Kimindir abi? Hə, qiymətlər yoxdur. Deyə bilmirlər. Niyə deyəm bura? Neçiyədir qardaş bu? Allah köməyin olsun. 3-cü qarına deyədir qardaş. 3-cü qarına göstərək yaxından. 3-cü qarına bu dəqiqə 14 litr südü var. 14 litr süd verir. Erkək də balası, dişi də balasıdır qara. Dişi də balası var, maşallah olsun. 4-cü qarınadır. O birisi də səndir. O da mənimdir, bu da mənimdir. Bu da 4-cü qarınadır. Balası nədir onun? Balası dişidir deyə o. Dişi də balası vardır. O nə qədər süd verir? 8 litr. Neçə litr? 18 litr, maşallah. Maşallah. Onun neçə dedin qiyməti? 12-4-də demişəm. 2400 manata. Bu neçə dedin, bir dedi? Buna demişəm 2250. 2250. Ünvan hardadır sən də? Deyə burada deyə Məhəmməd. Məhəmməd. Bazarın diləcəyə. Nömrə deyə bilirsən? Hə, deyə alsan. 050. 050. 386. 386. 97-85. 97-85. Qardaşın əlaqə saxlayın. Bu da səndir? Bu da mənimdir. Erkək də balasıdır, qırmızı. Qırmızı. Maşallah. 14 litr südü var. Bunlar 2200-də də deyirəm. Cins olaraq nəcə edir? Qardaş, bu dönmədir. Dönmə, yəni qarışıq cinsdən? Yox, yəni yerli cinsindən gəlməz göntürdü. Simental sorduk, bu da qaralalardan. Bu da alalardan. Yəni sırf cins deyil, yəni dönmə. Dönmədir, başa düşdüm. Yəni yerli malın dönməsi. Hazır olsun qardaş. Sağ ol qardaş. Nömrə dedin də ha? Ha dedim qardaş. Yadımdan çıxdı. Maşallah. Bazar olsun qardaş. Sağ ol qardaş. 3 dənə sağlanın. Sağ ol. Bazar olsun. Maşallah. Çox
böyük bir heyvan daha. Neçə yadır orada? 20 litre sütü var. 20 litre süt verir. Balası var da. Balası var. Ayırmış ama balası. Ayırmış ha. Balağın ayranda çok süt verir. Ya necə? Evet, çok süt. 20 litre. Neçə deysen bunu böyle? Simental nerede? 20 litre sütü var. İmkan vermedi. Neçə dedin? 2300. 2300 manatla. Neçinci qarnıdır bunun? Bu dördüncü qarnı. Dördüncü. Başka sənəki hansılardı? Bir de budur. Bir de budur. Bu neçiyədi? Bu 1300. 1300 manatı. Yanı balalı, yani dişi balası var. 10 litrede sütü var. 10 litrede süt verir. Nömrə də deyin, əsli olsa. Nömrə də gəlsin. 051 430 9346 9346. Yəni bax, burada bazarda bəziləri var. Adı Cavitdir. Cavitdir adı da. Bəziləri var. Yəni qiymət deyə bilmirlər. Heç nömrə də heç demirlər. Bu qardaş nömrəsini də dedi, inşallah. İnşallah kimsə çıxar əlaqə saxlayar, götürər. Bazar olsun kişi. Sağ ol qardaş, sağ ol. Abşeron rayonunun Qobu qəsəbəsi. Qobu qəsəbəsidən. Ha, burdan Çamala da salam deyirik. Hə. Çamal var. Tanıyırsan sən yaşlı olar. Çamal. Tanıyıram. Tanıdı? Bütün Qobu əhlinə buradan aqramlı salam. Ha, biz də Çamala salam deyirik, Qobullulara da salam deyirik. Sağ ol. 1450. 1450. Böyle deysən? 3 tanəsi. Qara bu bir də o. Balacalar? 850, 950, 950, 950. 850, 950, 650. Bazar olsun da.